Naxçıvan Muxtar Respublikası da ölkəmizin əsas kənd təsərrüfatı məhsulları ilə ixtisaslaşmış regionlarından biridir. Naxçıvanın mövcud kənd təsərrüfatı potensialı imkan verir ki, burada bir çox iqtisadi uğurlara nail olunsun. Keçdiyimiz dövrlər üzrə Muxtar Respublika iqtisadiyyatının inkişaf mərhələləri üçün etibarlı baza rolunu oynayan kənd təsərrüfatı, eyni zamanda mezo-iqtisadi əhəmiyyətinə görə də aktuallığını artırmaqdadır.